Salam, futbol azarkeşləri. Bugün sizə Neftçi klubundan vacib açıqlama ilə bağlı ən son xəbərləri təqrib edirik. Klub baş məşqçi postuna yeni namizədləri nəzərdən keçirir və proses hələ də davam edir. Klubun media koordinatoru Rüstəm Əfsərli bildirib ki, hazırda yerli və əcnəbi məşqçilər siyahıdadır. O deyib, hələlik konkret bir ad üzərində dayanmamışıq. Namizədlər var və proses danışıqların gedişindən asılıdır. Bir neçə gün və ya daha çox vaxt ala bilər. Yəni, Neftçi rəhbərliyi komandanın hədəflərinə uyğun, təcrübəli və özünü sübut etmiş bir məşqçi gətirməyə çalışır. Əfsərli həmçinin vurğulayıb ki, Premier Liqada növbəti oyunumuz Turan Tovuza qarşı olacaq. Komanda səfərdə bu qarşılaşmaya böyük həvəslə hazırlaşır və qələbə qazanmaqla turnir cədvəlində mövqeyimizi yaxşılaşdırmaq istəyir. Beləliklə, yeni baş məşqçi məsələsi komandamızın gələcək uğurlarına birbaşa təsir göstərəcək. Neftçi kifayət qədər güclü futbolçulara sahibdir. Buna görə də məşqçi seçimi komandanın performansına birbaşa təsir edəcək. Yerli məşqçi seçilsə, komandada daha çox milli ruh və təcrübə olacaq. Əcnəbi məşqçi seçilsə, klub yeni taktika və beynəlxalq perspektiv qazana bilər. Hər halda, rəhbərlik yeni uğurlar qazanmaq istəyən məşqçi ilə işləmək niyyətindədir. Sizcə, Neftçiyə yerli məşqçi lazımdır, yoxsa əcnəbi? Fikrinizi şərhlərdə yazın. Videonu bəyənin, kanalımıza abunə olun və zəng işarəsinə basaraq bütün xəbərlərdən xəbərdar olun.